Amerika Birleşmiş Ştatlarında Ukrayna Prezidenti Volodymyr Zelenskiyə həsr olunan xatirə sikkəsi buraxılıb. Bu barədə Ağ Evin hədiyyə mağazasının saytında məlumat verilib. Bildirilib ki, tarixi anlar seriyası çərçivəsində prezidentlər Volodymyr Zelenski və Joe Bidenin təsviri, habelə Zelenskinin kongresdə çıxışı anının əks olunduğu sikkə buraxılıb. Sikkədə Ukrayna Prezidentinin çıxışından sitat da öz əksini tapıb. Dünyanın lideri sülhün lideridir. Təsvirdə deyilir ki, Zelenski ölkəsini və xalqını Rusiyanın qəddar təcavüzündən qorumaq üçün çox işlər görərək hər iki tərəfdə millət vəkillərinin heyranlığına səbəb olub. Məlumatlara görə sikkənin dəyəri 100 dollardır və onun satışından əldə edilən gəlir tamamilə Ukrayna xalqına humanitar yardıma yönəldiləcək.